Salamlayıram sizləri. Bugünkü mətbuat konferansında bir daha xoş gördüm. Mən Elxan Paşayev, Best Model Azərbaycan 2022-nin milli direktoru və bu ilki bütün təşkilat işlərdən sorumlu olan şəxs, belə deyək. Mətbuat konferansımızın keçirilmə səbəbi dekabr ayında 50 ölkə arasında ölkəmizin qalibiyyət qazanmağı və nəhayət güzün illər sonra Best Model of the World dünya müsabiqəsinin 50 ölkənin Azərbaycana gətirilməsi və ölkəmizin yenidən bu mötəbər müsabiqəyə ev sahibliyi etməsidir. Və biz hal-hazırda əlbəttə ki bu sahədə uzun müddətli, davamlı, kreativ və sırf özləri üçün Azərbaycan siması, Azərbaycan üzü olaraq təmsil etmək istəyən professional modellərə, sırf potensial olan bütün gənclərə BD-də şərait yaratmaq üçün biz artıq Best Model of Azərbaycan 2022-yə start veririk. Bugünkü mətbuat konferansımızda biz əlbəttə ki bu il müsabiqə üzrə bizi gözləyən bütün xüsusiyyətlər, özəlliklər, təşkilatı işlərlə bağlı olan nələr varsa hamısına bağlı qısa və net olaraq məlumatları verəcəyik. Belə deyim, qısa olaraq biz finalımızı oktyabr ayının əvvəlinə planlaşdırmışıq inşallah Crystal Hall üzrə. Yarın final mərhələmiz avqust ayında Electra Events Hall-da və bugünkü mətbuat konferansından sonra isə artıq bütün iştirak etmək istəyən modellərlə bağlı biz casting, seçim turu elan edəcəyik. Qatılmaq çox sadə olacaq. Bizim sosial media səhifələrimizdə bununla bağlı ətraflı məlumatlar paylaşılacaq. Sadəcə olaraq müəyyən kriteriyalar var. Əlbəttə o kriteriyaları qeyd etməmək olmaz. Xanımlar üzrə boy minimal 1.65 və onun üzəri, bəylər üçün 1.80 və onun üzəri olanlar. Sadəcə yaş aralığı 18 və maksimal 30 yaşa qədər. Heç bir dövməsi evli olmaq və yaxud da ki övlad sahibi olan heç bir gəncimiz təəssüf ki iştirak edə bilməyəcəklər. Sırf dediyimiz kriteriyalara uyğun olan bütün gənclərimizi, seçimlərimizi gözləyəcəyik. Və dediyim kimi əsas məqsədimiz bizim sırf Best Model of Azərbaycan 2023-cü ilin keçirildiyi il vaxtı, yəni gələn il World 50 ölkənin Azərbaycan yenidən ev sahibliyi etməsi və möhtəbər müsabiqənin uzun illər sonra yenidən ölkəmizdə təşkil olunmasıdır. Best Model of the World это международный проект, связанный, естественно, с модельным бизнесом. И Best Model of the World это проект, который на протяжении долгих лет совместно с индустрией моды притворяет в жизнь очень интересные проекты, соревнуются модели из разных стран мира, и в конце, естественно, выбирается победитель. Это такой же международный фестиваль, как можно его сравнить как с разными видами спорта, с фестивалями классической музыки, с кинофестивалями. Это очень международный, очень значимый проект. Естественно, участие в этом проекте Азербайджана – это очень положительный факт, так как на всех международных аренах, где участвует Азербайджан, мы во многих случаях бываем победителями. И быть победителями и в этом направлении – это тоже очень престижно. Естественно, победив, участник становится best model of the world, то есть приобретает уже международный статус и впоследствии может работать на разных международных площадках, демонстрировать одежду самых топовых дизайнеров. И это очень хорошо для карьеры молодых участников, а также для страны, потому Потому что на международной арене, когда выступает модель, определенная модель известная, всегда говорит, из какой она страны. Herkesi salamlayıram, hoş gördük. Bugün Best Model Azərbaycan mətbuat konferansıdır. Keçirən və dəstəkləyən hər kəsə çox təşəkkürümüzü bildirib. Başda İlxan Paşayev və bizimlə birlikdə olan burada dəyərli bizim dəvətçilərimiz Fəxriyə xanım Xələfova və Gənə xanıma da özlərinin təşəkkürümüzü bildirir ki, hansı ki mən və mənim tim salonunda olan bütün gəncləri dəstəkləyir. Bugün bura qalibiyyətimizə görə yığışmışıq, hansı ki Best Model of the World müsabiqəsində Azərbaycan birinci yerə çıxdı və bu qalibiyyət təbii ki hər bir sahədə Azərbaycanımızın qalibiyyəti var və biz də bu moda sahəsində də yenidən öz sözümüzü demiş olduq və ölkəmizə qalibiyyətlə, zəfərlə qayıtmış olduq.